Məni dinləyən hər kəsi salamlayıram. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Mehriban Əliyevaya mən müraciət edirəm. Mən 71-ci ildən bu evdə yaşayıram. 71-ci ildən bəri mən yəni neçə illər yaşamışamsa da bir pisliklər görməmişəm, amma sonradan bu Niyazi Süleymanov bəsti Məmmədova peydah olandan sonra mənim həyatım zəhərə dönübdür. İndi sentyabrın 28-də bizim 2016-cı ildə bizim böyrümüzə qonşu gətirdi Niyazi Süleymanovla Bəsti Məmmədova. Onlar burada gəlib bizə göz verib işıq vermirlər. Onların vasitəsi ilə, o komandanın vasitəsi ilə bizə zulüm verirlər. İndi sentyabrın 28-də Əhliman Yusifov, Dilbər Yusifova, Kemalə Məmmədova, Ruqiyə Yusifova. Dördü yığılışıb bizi döydülər. Ancaq döyüb qutarandan sonra bizdən ayrılanda onlar dedi ki, Dilbər Məmməd Yusifova dedi ki, Sarca polis bölməsinin rəisi Niyazi Süleymanov bizə deyibdi ki, gedin onları ölümünə qədər döyün, mən sizin üstünüzdə durmuşam, ört bastır edəcəyim. İndi bu haqda heç bir tədbir də görünmədi, heç bir onlara bir təziklər də olunmadı. Bu vəziyyətlə, bu ünvanla Niyazi Süleymanov hər dəfə bizə deyir ki, bu evi siz bu evdən çıxın gedin, köçün çıxın gedin. İndi 50 ilə yaxındır mən bu evdə yaşayıram. Bizə Niyazi Süleymanov göz verib, işıq vermir. Bu orta barı biz çəkdirmək istəyirdik. Həmən barın üstündə o döyülməklər bizə olunubdu. Niyazi Süleymanovun təzikləri altında. Orada hər bir çəkiliş olubdu. O Dilbər Yusifovanın gəlini onu çəkmişdi. Orada bizim döyülməyimizi, bizim məhləmizdə o telefonu biz götürdük. Polisə təqdim elədik, çəkiliş də gedibdi. Yəni, bu faktdır, sübutlardır. Sübutlarla biz bunları göstərmişik. Ancaq yenə də Niyazi Süleymanov bu işdəklərin üstünü örtbastır eləyir, bizi qoymur. İndi məhləmizin o sərhəd barısını hal-hazırda çəkdirməyə qoymur. İndi mən istəyirəm ki, sizə müraciət edirəm. Sizdən kömək istəyirəm, sizdən dəstək istəyirəm. Siz köməklik göstərəsiniz. Mən niyə barımı bir ay yarımdan çoxdur çəkdirə bilmirəm. Simentim orada batır, qumum orada batır, hər bir şeyim orada batır. Yəni, mən kəsib ailəyəm, bunu ağzımdan kəsib, bunu düzüb qoşmuşam. İndi mənə polis rəisi Niyazi Süleymanov narahatçılıq yaradır, pislik yaradır, çıxıb küçədə, məsələn, qonumla, qonşu ilə söhbət edirəm. Onun üstündə polis nəfərlərini nəzarətə qoyur. Mən bilmirəm, biz Azərbaycan vətəndaşı deyilik, gedirəm icra hakimiyyətinə ki, dərdimi deyim, sözümü deyim, orada da qəbula buraxmırlar, oralara da yəni əli girir, oralara da tapşırıq verir ki, o adam gələndə onun icra başçısına sözünü deməyə qoymayın. O səbəbli mən qəbula gedəndə mən dərdimi, sözümü icra başçısına bildirməyə qoymur. Hər yerə təziklər eləyir. Mən orada taxılım eləcəmə qalıbdı. Bir vətəndaş gəlib almağa gələndə tez onu xəbər göndərir, oradan yoxa çıxardır, qoymur mənim işimi görməyə, əlimi atıb bir dənə işimi görməyə qoymur. Mən bilmirəm bu nə deməkdir, mən anlaya bilmirəm, heç cür anlaya bilmirəm. Bunun səbəbləri nədir bilə bilmirəm. Dəfələrlə mən prezidentimizə də telegram vurmuşam, Mehriban xanıma da telegram vurmuşam.
Bakıdan nümayəndə istəmişəm, amma heç bir nümayəndə də o olmayıb, gəlməyib. Yəni, demişəm ki, canlı surətdə, canlı şəkildə gəlsinlər, Bakıdan gələn nümayəndə gəlsin, bu işləkləri yoxlasın, görsün ki, nə dərəcədə doğruluq, nə dərəcədə burada əgər əskiklər var. Bunları gözləri ilə görsün, prezidentimizə də məlumat versin. Amma bunlar olunmayıb. Amma mən yenə də deyirəm, yenə də istəyirəm ki, bizə bir nümayəndə göndərin, xahiş eləyirəm sizdən. Göndərin, gəlsin, yerli yerinə yoxlasın. Mən məhləmin hasarını çəkə bilmirəm. Sizdən xahiş eləyirəm, kömək istəyirəm. Köməklik göstərin. Mən məhləmin qırağını bağlamaq istəyirəm. Açıqdadır mənim məhləm.